Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən rayonun Papanin, Kubinka kimi tanınan ərazilərində Cəlil Məmmədquluzadə, Naxçıvani, Asəf Zeynallı və Namiq Məlikov küçələrində növbəti əməliyyatlar keçirilib. Tədbir zamanı qeyd edilən ünvanlarda narkotiklərin qanunsuz dövriyyəsini və satışını həyata keçirən daha 13 nəfər saxlanılıb. Həmin şəxslərdən ümumilikdə 2 kilograma yaxın heroin, triyək, metamfetamin və satışı qadağan olunan psixotrop tərkibli həblər aşkar edilib. Saxlanılanlar narkotik vasitələri şəxsi istifadələri ilə yanaşı, paytaxt ərazisində satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Əməliyyat nəticəsində tutulan şəxslərdən bəzilərinin gənclər və yeniyetmələr arasında narkotik vasitələrin təbliği ilə məşğul olduqları da müəyyən edilib. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılmışam. Üzərimdən baxış keçirilən zaman heroin aşkar olunmuşdu. Nəsimi polis əməkdaşları məni saxlayarkən üstündən küllü miqdar narkotik vasitə aşkar olunub. Polis əməkdaşları tərəfindən Papanin ərazisində tutulmuşam. Üzərimdə küllü miqdarda heroin aşkarlanıb. Faktlarla bağlı toplanan materiallar Nəsimi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Bu şəxslərin hər biri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, əməliyyat istintaq tədbirləri davam etdirilir.